Seçkilər ingilis dilində necə olacaq? Election. Election sözün kökü elect, yəni seçmək. Election seçki. Amma elect choose sözündən fərqlidir. Çünki burada biz iki nəsnə arasında seçim etmirik. Elect olması, election olması toplu şəkildə səs verərək seçim etməkdir. Amma fərd olaraq bizim səs verməyimiz vote ingilis dilində. Bir şəxsin xeyrinə və yaxud da bir qanun layihəsinin xeyrinə onun tərəfinə səs veririksə olacaq vote for. Yox, əgər bir təklifin, bir qanun layihəsinin əleyhinə səs veririksə, onda olacaq vote against. Vote against. Təbii ki, biz səs verəndə biz bir rəsmi kağızda müəyyən işarələmələrlə səs veririk. Həmin kağıza deyirlər ballot və yaxud da ballot paper deyirlər və gizli seçkilərdə də bu secret ballot adlanır. Secret ballot. Secret ballot həm də elə gizli səs vermə deməkdir, əziz dostlar.